Payız aylarında siz bu sahənin içərisində siz daha yaxşı bilirsiniz. Respirator xəstəliklərinin artması ilə yanaşı bu kimi fəsadlar da yoluxma həm immunitetin zəifləməsi, həm digər meyarlar hamısı üst-üstə gələr və vəziyyət biraz da pisləşə bilər. Belə ehtimallar var. Və ortada daha bir məsələ var ki, o da toylarla bağlıdır. Əksəriyyətin maraq dairəsində olan bir məsələdir bu toylar məsələsi. Və bizim üçün də maraqlıdır. İndi məlumatlar çıxır ki, toyların hansısa formalardan, hansısa şərtlər çərçivəsində bərpa olunması ilə bağlı gözləntilər var, hansısa işlər aparılır, araşdırma gedir, operativ qərargahda da, təbibdə də. Sizcə yumuşaldılma əgər olarsa, bu hansı çərçivələrdə olmalıdır ki, həm insanların sağlamlığı qorunsun, həm də rahat şəkildə biz deyə bilək ki, bu yumuşaldılma oldu? Bəli. Yenə də yəni, başqa ölkələrin təcrübələrinə baxaraq bu barədə versiya irəli sürə bilərik. Əlbəttə ki, açıq havada. Ancaq və ancaq açıq havada sayı az tutularaq, məsafə o kuralına riayət edərək, müəyyən limitdə yay ki gəlir qarşıdan, yayda açıq havada toyların olması mümkündür. Yəni, məsələn, qonşu ölkələrdə də bu cür yəni, planlar var. Türkiyədə belə bir təcrübə var, onun toylar artıq bərpa eləyib. Bəli, təcrübə var. Başqa ölkələrdə də bu onları görürük, yəni, mediadan da oxuyuruq. Biz de yani bizim bu işle məşğul olan dediğimiz kimi operativ qərargah və təbibdə bu məsələləri ciddi analiz edərək epidemioloji qaydalara əsasən ciddi analiz edərək ola bilər ki yani o qaydalar o cür hallar yani yumuşalmalar toyların keçirilməsi mümkün olsun ancaq hələlik dəqiq əlimizdə qərarımız yoxdur.